Qərb bölgəsində dəri emalı müəssisələrinin sayı məhdud olsa da, planları genişdir. Əməkdaşımız Xəyalə Mürsəl belə müəssisələrdən birində olub və onların gələcək planları ilə maraqlanıb öyrənib ki, indi əsas məqsəd belədir. Dərinin ilkin emalından tutmuş, son hazır məhsula kimi bütün istehsal prosesini ölkəmizdə təşkil eləmək və valyutanın kənara axmasının qarşısını almaq. Samuqda yerləşən, 2 ilə yaxındır fəaliyyət göstərən dəri sexində emal yarıya qədər icra edilir. İlkin olaraq xam dəri duzlanır, kirəclənir, xromlanır, ətləmədən keçir, sıxmadan sonra paketlənir. Tanıdığınız dəri məhsullarının hazırlanması o qədər də asan ərsəyə gəlmir. Gördüyünüz kimi bu prosedur xüsusi zəhmət və insan əməyi tələb edir. Xam malı biz alırıq ümumiyyətlə qəsəblərdən. Kəndlərdən xam malı müxtəlif qiymətləri alırıq. 1 manatdan 1 manat 50 qəpiyə qədər xam malı alırıq keyfiyyətinə görə, kiloqramdır. Biz onu xromlanmış şəkildə qardaş Türkiyə Cümhuriyyəti Respublikasına göndəririk, Çinə göndəririk, Hindistana göndəririk. Bizdən alan firmalar, fabriklər bu dərini ondan sonra yağlama dolablarından keçirirlər. Kras makinələrində onları kraskalayırlar. Ondan sonra dərinin sonuna qədər, bitmiş halına qədər istehsal edib öz daxili və xarici bazarlarında satışını icra edirlər. Hazırda tam emal üçün avadanlıq çatışmazlığı var. Lakin tezliklə istehsal sona qədər yerinə yetiriləcək. Daha sonra dəri məmulatlarının tikiş sexi fəaliyyətə başlayacaq. Beləliklə işçilərin sayı 25-dən 100 nəfərə çatdırılacaq. Bizim müqavilə olan ölkələrdən müştərilərimiz var. Bizdən bu günləri qoyun dərisini və onun yununu müraciət ediblər, sifariş veriblər. Biz inşallah planlarımız var ki, qoyun dərisinin də istehsalına başlayaq. Başlamaqda məqsədimiz odur ki, həm istehsal olsun, həm iş yeri açılsın, həm də ki, kəndçilərin əlində qoyunlar atılmasın. Yun emalını da nəzərdə tuturuq. Yun emalının təşkili xalçaçılığın inkişafına da təkan verə bilər. Bu sahənin inkişafının vacibliyi barədə isə Qaxda keçirilən müşavirədə Prezident İlham Əliyev də danışıb. Hazırda ölkəmizdə dəri yarım fabrikat halına salınaraq xaricə satılır. Orada isə tam işləndikdən sonra hazır məhsul kimi dəfələrlə baha qiymətə yenidən ölkəmizə geri qayıdır. Buna görə də hazırda Gəncə bazarlarında satılan xarici dəri materialları əsasən süni əvəz edicilərdir. Başın pulu yoxdur, o proqramı edirlər. Burada var, belə nimeski deyirlər, bunu da filə gətiriblər. Əvəz edicilər. 23 manatdır. 10 manatı var, 10 manatlığı var. Aşılanmış dərini dükkanlardan yox, yalnız məhdud yerlərdən əldə etmək olar. Özü də xalis yerli mal. Kvadrat metri, məsəl 30 manatdır. 1 kvadrat metri 30-27 manata çıxar. Bunu hardan alırsınız? Hardan gəlir? Bakıdan. Yerli emaldır da, Azərbaycanda emal olur. Tam olaraq ölkədə aşılanmış dərinin destimetri 30 qəpiyədir. Xarici dövlətlərdə emal edilən dərinin satış qiyməti isə elə həmin ölkələrdə 2-3 dollar arasında dəyişir. Gətirilmə xərclərini də nəzərə alsaq, bizim bazarlarda qiyməti yerli məhsuldan qat-qat baha düşür. Odur ki, tikiş sexlərində daha çox yerli dərilərdən yaxud da idxal olunan dəri əvəz edicilərindən istifadə edilir. Xəyalə Mürsəl, Emin Məmmədzadə, Rüfət Vaqifoğlu, Samux, Gəncə.